Təxmini 80 milyard dəyər olan Mercedes-Benz dünyanın ən köklü və prestijli firmalarından biridir. Bu hekayə ilk buxar motorsuz maşını ixtira etmək istəyən gənc də başladı. Bugün onun bu yolda çəkdiyi çətinliklər, yaşadığı uğursuzluqlar və bugün gəldiyi vəziyyət haqqında danışacağıq. Karl Benz 25 noyabr 1844-cü ildə Almaniyanın Mülbürg şəhərində kasıb bir ailədən doğulub. Atası ailəsini çətinliklə dolandırmağa çalışan lokomotiv maşinisti idi. Karlın maşinist atası oğlunun yalnız 2 yaşı olanda açıq qatar kabinəsindəki soyuqdan vəfat etdi. Anası ilə birgə illərlə maddi sıxıntılar çəkdilər. Benz çox çətin uşaqlıq keçirirdi. Ac yatacaq dərəcədə kasıb olmaqlarına baxmayaraq, anası onun təhsili üçün əlindən gələni edirdi. Onun bu səylərinin nəticəsində Karl yaxşı bir təhsil almağa başladı. O kimya və mexanikanı çox yaxşı bilirdi. 15 yaşında atasının yolu ilə gedib Karlsruhe Universitetində maşınqayırma ixtisasına daxil oldu. Burada həyatına böyük təsir edən müəllimlə tanış oldu. Ferdinand Reichenparker. O Almaniyada maşınqayırmanı emalatxana peşəsindən texniki elmə çevirən mühüm bir şəxsiyyət idi. O dəmir yolları və qayıqlar üçün istifadə olunan buxar maşınlarının artıq keçmişdə qaldığını düşünən böyük bir insan idi. Onun dərslərinin nəticəsində benzin buxarsız motor nəqliyyatlarına olan marağı daha da artdı. Özü daim velosiped sürürdü. Velosipedin üstündə işləməyə başlayan benz motorlu bir vasitəni yaratmağın yollarını axtarırdı. O dövrlərdə bir çox mühəndis və ixtiraçı ilk maşını tapmaq üçün əlindən gələni edirdi. Hətta bir neçə söz özünə hərəkət edən vasitələr hazırlasa da, bu ilk nümunələr çox da ürək açan deyildi. Karl bu ilk nümunələrin bir çoxunun buxar maşını ilə işlədiyini görürdü. Müəlliminin də köməyi ilə artıq fərqli bir şey yaratmalı olduğunu fikirləşməyə başladı. İlk vaxtlar fikirləri insanlara gülməli gəlirdi. Ancaq o fikirlərindən geri dönmədi. Sadəcə biraz vaxta ehtiyacı olduğunu bilirdi. Buna görə də 19 yaşında məzun olduqdan sonra növbəti 7 ildə bir çox mühəndislə işlədi. Qazancını daha da artırmaq üçün isə əlavə bir çox tikinti yerlərində işləməyə davam elədi. Bu illər ərzində bir çox şey öyrəndi. Öyrəndiklərini tətbiq etmək üçün 1871-ci ildə ilk işini qurdu. Hələ 27 yaşında olan Benz mexanik August Ritterlə şərik olub, Mannheim şəhərində dəmir tökmə və mexanika emalatxana işlətməyə başladı. Benz planlarını həyata keçirmək üçün şəriyə mütləq ehtiyacının olduğunu düşünürdü. Ancaq Karl yanılırdı. Belə ki, şəriyi fırıldaqçı çıxdı və bir müddət sonra malları əllərindən alındı. İlk illərdə şirkət böyük çətinliklərlə üzləşdi. Ancaq Karlın bəxti gətirməyə başlamışdı. Belə ki, o Berta Ringer adlı bir qadınla tanış oldu. Qısa müddət sonra cütlük evlənməyə qərar verdi. Varlı bir ailənin qızı olan Berta, ərinin bütün əziyyətini şəriyinin məhv etməsini icazə vermədi. Cezindəki qızılları satıb digər şəriyin payını satın aldı. İşə birbaşa özü nəzarət edirdi. Bunun nəticəsində iş yavaş-yavaş dirçəlməyə başladı. 10 il belə davam elədilər. Bu vaxt ərzində Karl özünü xeyli inkişaf elətdirdi. 1879-cu ildə 2 taktlı benzin mühərrikli motoru təkmilləşdirdi. Gəlirini artırmaq üçün bu ixtiranın patentini aldı. Tezliklə Karl Benz gələcək avtomobilin bütün vacib komponentlərini və sistemlərini patentləşdirdi. Siyahı isə belə idi. Sürətləndirici, batareyla işləyən yanma sistemi və alışdırma şamları, karbürator, debriyaj, ötürücü qutu və su soyutma radiatoru. Bu ixtiraların nəticəsində Karl dükanında daha çox məhsul satmağa başlamışdı. Ancaq işlər yenə də yolunda getmədi. Çünki onun inkişafının nəticəsində istehsal xərcləri o qədər artmışdı ki, banklar şirkətin təşkilatlanmasını tələb elədilər. Bu vəziyyət onu digər investorlarla əlaqə qurmağa məcbur elədi. 1882-ci ildə işini anonim şirkətə çevirdi. Bütün bunlardan sonra Karlın öz şirkətində sadəcə 5% səhmi qalmışdı. Bundan sonra vəzifədən də kənarlaşdırıldı. Daha da pis olanı isə artıq şirkət nəyisə istehsal edəndə Karlın fikirlərini soruşmurdu. Artıq şirkətdə heç bir önəmi yox idi. Bütün bu vəziyyət qarşısında özünü alçaldılmış hiss edən Karl, bir ildən sonra şirkətlə bütün əlaqələrini tamamilə kəsdi. Ancaq nə baş verdisə elə bu hadisədən sonra baş verdi. Ona qarşı edilən bu hörmətsizlik onu yaxşı mənada ruhlandırmışdı. Düzdür, şirkətdən belə ayrılmaq onun üçün çox çətin idi. Amma artıq qarşısında yeni bir məqsəd var idi. Uzun illərdir velosiped olan məhəbbəti onu Mannheim şəhərində velosiped təmiri ilə məşğul olan Max Ross William ilə tanış elədi. Birgə Benz və Sini qurdular. Daha sonra sənaye maşınlarının və stasionar qaz mühərriklərinin istehsalına başladılar. Bu iş Karlın əvvəlki işindən daha tez effekt verməyə başladı və qısa müddətdə yaxşı qazanc əldə etməyə başladılar. Artıq davamlı gəliri və 25 nəfərlik komandası var idi. Benz artıq əsas məqsədə fokuslanmışdı. O qaz motorundan istifadə edib bir maşın yaratmaq istəyirdi. Karl bir motora maşın vaqonu əlavə etməyə əvəzinə motorun ətrafına bir maşın təmir etdi. Beləcə bir çox insanın ilk maşın kimi qəbul etdiyi bu model yarandı. 1885-ci ildə ixtira olunan bu üç səkərli, ön sıxanlı avtomobildə mühərrik arxada, düz sərnişinlərin altında idi. Bu dövr üçün sözün əsl mənasında texnologiya inqilabı idi. Maşının sınaq müddəti bitdikdən sonra Benz 3 yol 1886-cı ildə Mannheim şəhərində öz ixtirasını istimaiyyətə nümayiş etdirdi. Ancaq qarışıq rəylər eşitməyə başladı. Bəziləri maşını çox bəyəndi, amma çoxluq maşına şübhə ilə yanaşırdı. Hətta maşının mərkəzi küçələrə çıxmağını istəmirdilər. Çünki maşının partlamağından qorxurdular. Daha da qəribəsi bəzi insanlar benzin şeytan arabasını sürən bir sürücü olduğuna inanırdılar. Karlın şəriləri də bu vəziyyətdən narazı idi. Maşına olan məhəbbəti onu öz işlərindən uzaqlaşdırırdı. İxtirasının lazımsız olduğunu düşünürdülər. Ona daim niyə belə bir şey alsınlar ki? At arabasından sürətli deyil, asanlıqla qırıla bilər. Ən əsası da yanacağı qurtarır deyirdilər.
Ancaq Karl mənfi rəyləri vecinə almadı. 1887-ci ildə dünyanın ilk maşın istehsalına başlayan şəxs oldu. Ona ən böyük dəstəyi isə yoldaşı verirdi. Çox vaxt onunla bir cəzavodda qalıb işləyir, hətta yeni ideyalar verirdi. Maşının inkişaf etdirməyinə baxmayaraq, insanlar hələ də Karlın uğurlu olacağına inanmırdılar. Maşınları satın alanlar sadəcə qısa məsafələr üçün istifadə edə bilirdi. Bundan əlavə, maşınlar baha olduğu üçün onları sadəcə zənginlər ala bilirdi. Ancaq zənginlər aldıqları məhsuldan yenə də şikayətlənirdi. Belə ki, maşının çox səsli küylü olduğunu deyirdilər. Bütün bu vəziyyət qarşısında tək bir yol qalmışdı. Karl bütün insanları avtomobilin gələcəyini inandırmalı idi. Berta Benz bir gün səhər tezdən oyandı və yoldaşı yatan vaxtı onun avtomobilini götürüb avtomobil tarixini dəyişdirəcək yola çıxmağa qərar verdi. Belə ki, o avtomobillə 66 mil uzaqlıqdakı anasının evinə yola çıxdı. Bertanın bu planını nə həyat yoldaşı, nə də polis bilmirdi. Çünki bilsəydilər, onlar buna icazə verməzdilər. O dövrlərdə heç kim belə bir vasitə ilə uzun yola çıxmağa cəsarət etməmişdi. Ancaq o Karlın ixtirasının nə qədər dəyərli olduğunu sübut etmək istəyirdi. Bertanın bu səyahəti heç rahat olmadı. Tozlu daşlı yollarda xeyli əziyyət çəkdi. Çünki yollar at arabaları üçün hazırlanmışdı. Bu uzun yol səyahəti 12 saat çəkdi. 12 saatdan sonra anasının yanına çatmağı bacardı. Bu səyahət həm uzun yollarda avtomobilin nə qədər lazımlı olduğunu sübut etmişdi. Bu hadisə Karlın ixtirasının əsl mənada reklamı oldu. Benz və sil sürətlə böyüməyə başlamışdı. Hətta 1890-cı ildə Almaniyanın ən böyük ikinci motor istehsalçısına çevrildi. Şərikləri şirkətin marketinq işləri ilə məşğul olurdu. Karl isə mühəndisliyə davam elədi. Əlavə bir neçə ixtira etdiyi vasitələrin də patentini aldı. 1893-cü ildə yeni bir maşını bazara çıxardı. Karl bu maşını Benz Victoria adlandırdı. Bu iki nəfərlik və daha lüks model idi. Maşın etibarlı olduğuna görə çox satıldı. Ancaq daha ucuz model daha çox satıldı. Bu uğurların nəticəsində 1900-cü illərdə ən güclü avtomobil şirkətinə çevrildilər. Ancaq Benz yaxınlarında olan Daimler Motor Gesellschaft şirkətindən gələn təhlükəni də hiss edirdi. Daimler Motor Gesellschaft Gottlieb Daimler və Wilhelm Maybach tərəfindən idarə olunurdu. İkisi də bazarlıqlı mühəndislər idi. Xüsusilə Gottlieb Daimler rəqabəti sevən biri idi. Bundan əlavə marketinq bacarığı da çox yüksək idi. Bu barədə Karl Benz ondan geridə qalırdı. Daimler ilk avtomobilini 1892-ci ildə satışa çıxardı. 2 il sonra yeni modeli bazara çıxarıldı. 1897-ci ildə isə ilk ön motorlu maşını satışa çıxartdı. Daimlerin maşınları xalq üçün daha komfortlu və daha ucuz idi. Bu da artıq Benzlə rəqabət apara biləcək nöqtəyə gəldiyini göstərirdi. Ancaq 1900-cü ildə Daimler qəfil vəfat elədi. Beləcə şirkətin tək rəhbəri William Maybach oldu. Maybach'in rəhbərliyi vaxtı satışa çıxarılan ən dəyərli maşın 1901-ci ildə satışa çıxan 35 at gücünə sahib bu model idi. Bu müasir maşınlara bənzəyən ilk model idi. Emil Selinik maşına qızı Mercedes'in adını qoydu. Bu maşın o dövrlərdəki maşın yarışlarının hamısında qalib oldu. Bütün bunların nəticəsində Daimler şirkəti böyük uğur qazanmağa başladı. Şirkət bütün avtomobillərini Mercedes adı ilə istehsal etməyə başladı. Bundan əlavə yeni modellər də ixtira olunmağa davam edirdi. Artıq vəziyyət Karl Benz'in tamamilə əleyhinə idi. Şərikələr Karl Benz'dən soruşmadan fransız dizaynerləri gətirib daha sürətli modeli istehsal etdilər. Karl buna çox əsəbləşdi. O avtomobil yarışlarını sevmirdi. Bundan əlavə istehsal edilən avtomobil də uğursuz oldu. Şirkət böhran yaşadı. Karl şirkətdən ayrılmağa qərar verdi. Ancaq idarə etmədəki vəzifəsindən kənarlaşmadı. Daha sonra maşın yarışlarına da icazə verdi. Burada qazandıqları uğurlar şirkətin yenidən dirsəlməyinə səbəb oldu. Ancaq Birinci Dünya müharibəsi özü ilə birgə iqtisadi problemlər də gətirdi. 1924-cü ildə ki, şirkət istehsal və marketinq işlərində birləşməyə qərar verdi. 1926-cı ildə isə tamamilə birləşib Daimler Benz adı ilə fəaliyyətə başladılar. Bir neçə il sonra isə ad Mercedes-Benz olaraq dəyişdirildi. Bundan sonra inanılmaz modellər ixtira olundu. Ferdinand Porsche bu modellərin inkişaf eləməyində böyük rola sahib idi. Karl Benz 1929-cu ildə vəfat etdi. Şirkət dünyanın ən güclü şirkətlərindən birinə çevrilmişdi. Hitler 1933-cü ildə Almaniyada hakimiyyəti ələ aldı. Bundan sonra bütün dünyaya Alman mühəndisliyini göstərmək üçün beynəlxalq maşın yarışlarında Alman maşınlarını tanıtmaq istədi. Buna görə Daimler Benzə bu yarışlara qoşulmaq üçün böyük büdcə ayırdı. 1934-39-cu illərdə Mercedes bu yarışların hamısında lider oldu. Ancaq başqa bir Alman rəqib də uğur qazanmağa başlamışdı. Bu uğurların nəticəsində Almanlar avtomobil sektorunda liderə çevrildilər. Mercedes-Benz-dən Hitlerin özü də istifadə edirdi. Hitlerindən sevdiyi model isə Mercedes-Benz 770 idi. Şirkət müharibə vaxtı şəxsi maşın istehsalını dayandırıb hərbi maşınlar, gəmilər, tanklar, təyyarə motorları istehsal etməyə başladı. 1942-ci ildə bütün gücü ilə müharibəyə dəstək verirdi. Qadın satışmamazlığının yarandığı vaxtlarda isə qadınları işə götürməyə başladılar. Ancaq bu da bəs etmirdi. Buna görə də müharibədə əsir düşmüş, qaçırılmış insanlar zavodlara yaxın yerlərdə məskunlaşdırılıb, pis şəraitdə, uzun iş vaxtı ilə işlədilməyə başlanmışdı. 1944-cü ildə Daimler Benzin 63 min işçisinin yarısı müharibədən əziyyət çəkən insanlar idi. 1945-ci ildə müharibə sona çatanda Daimler Benz daha bir zərbə aldı. Onlar razılaşmaya görə benzin bütün ölkə xarici məhsullarına əl qoyuldu. Beləcə müharibənin kompensasiyasını şirkət ödədi. Bunun nəticəsində şirkətin ölkə xarici şərikləri şirkətdən uzaqlaşmağa başladı. Yenidən qurma və idarə heyətində bir neçə nəfərin dəyişməsi ilə 1946-cı ildə yenidən fəaliyyətə başladılar. Zavodları yararsız hala düşmüşdü. Ancaq tezliklə toparlandılar. O
Polis maşınları və çatdırılma maşınları istehsal etməyə başladılar. 1947-ci ildə isə normal maşınların istehsalını yenidən başladılar. 1950-ci ildə şirkət artıq yenidən əvvəlki gücünə çatmışdı. 1954-cü ildə şirkət 1 milyard dollardan çox xeyir əldə etdi. Mercedes illər keçdikcə özünü daha da təkmilləşdirib dünyanın ən dəyərli avtomobillərini istehsal etməyə başladı. Şirkətin günümüzdəki hasilat diapazonu hər zaman olduğundan daha geniş və əhatəlidir. Yük avtomobillərindən ambulanslara, hər sahədə uğurla özünü doğruldan Mercedes şirkətinin, hazırda sərgi nümayiş salonlarını dolduran sedan, kupe, cip, pikap və eləcə roadster müxtəlifliyi ilə demək olar ki, çatışmayan bir zəhəti yoxdur. Mercedes hələ də dayanmadan inkişaf edir. Bəs siz hansı Mercedes modelini bəyənirsiniz? Rəylərdə bizlə bölüşməyi unutmayın. Videosuna çatdı dostlar. Belə videoların davamı üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.